Deməli qardaş, bu balonla kiri doldurmağın qaydasını göstərirəm indi. Dolumuzun taxırıq. Klik səsini eşidirik ki, bu bura tam sağlam şəkildə bərk edildi. Buradan tahliyə havasını bərk edirik. Sonra havanı buradan açırıq geçsin. İncə manometr keçər. Gözləm, balonun təzyiqi az olmalıdır. Balonun təzyiqi azdı hal-hazırda. Ona görə tam doldura bilməyəcək. Havanı basıram. Bas. Güzəştada kimdir? 180-ə qədər doldurur. 177-180-ə doldu. İndi bu 225-250 bara dolanda 200-ə qədər doldurmaq olur rahat. Buranı çək. Sonra bunu bağlayırıq. Bağlayandan sonra tahliyə havasını buradan açıq. İndi buranı çək. Buradan dolumuzu çıxardırıq. Bu qədər asan.